Salamlar, vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İdman və media proqramında salamlayırıq sizləri. Və həmişə olduğu kimi, yenə təbii ki, Azərbaycan və dünya idman mediasının gündəmini müzakirə edəcəyik və idman mediasında önə çıxan xəbərlər, yazılar haqqında müzakirələr aparacaq. Təbii ki, verilişimizin qonağı ilə birlikdə. Elə isə ilk olaraq qonağımızı təqdim edeyim. Bizim verilişimizin ənənəvi eksperti, Futbol Press AS saytının baş redaktoru Elçin Cəlilov bizimlə birlikdədir. Xoş gördük, Elçin. Xoş gördük. Gündəm xeyli zəngindir, olduqca zəngindir. Milli komandamızın heyətinin açıqlanmasından tutmuş, klublarımızın təbii ki Avroliqa macəraları və digər xəbərləri bugün ətraflı müzakirə edəcəyik. İlk olaraq təbii ki əsas gündəmdən başlayırıq. Qarabağ Çempionlar Liqasında növbəti 3-cü təsnifat mərhələsində yüksəldi. 2-ci təsnifat mərhələsində favorit göstərildiyi oyunda Şeriflə qarşılaşmada Bakıda 2-1 hesabıyla rəqibini məğlub etdi və artıq 3-cü təsnifat mərhələsindədir komandamız. Düzdür, Elçin, bir qədər dünən həyəcanlandığı da, çünki sanki bir qədər, əlbəttə Silex-lə müqayisə etmək olmaz, bu da var. Şerifi, Şerif təcrübəli, Avrokubok təcrübəsi olan bir komandadır. Amma sanki Qarabağda da bir qədər yorğunluq mu deyək və ikinci qol vurduqdan sonra bir qədər arxayınlaşma mı deyək oldu və təbii ki, yəqin ki, razılaşarsan ki, Qarabağ o qədər də asanlıqla keçmədi. Təbii. Arxayınlaşma mən ikinci qoldan sonra yox, daha çox rəqibin qırmızı vərəqəsindən sonra hesab elədim. Belə göründü ən azı. Halbuki baş məhçi Qurban Qurbanov oyun sonrası mətbuat konferansında bu deməli, versiyanı təqzib elədi. Yəni, hər hansı bir arxayınçılıqdan söhbət gedə bilməz. Sadəcə rəqib beşli müdafiədə oynadı oyunun startında. Çox belə ağır qapanma deyirlər, yəni futbol dilində desək, qapanmışdı ki, qol buraxmasın. Əks hücumlarda xoşbəxtliyini belə deyə axtarsan, amma buna görə də Qarabağ hədini artıq çox güc sərf elədi. Yəni intensiv hücumlar, burada müxtəlif versiyaların axtarışı, rəqibin zəif nöqtələrini axtarmaq üçün futbolçular fərd olaraq ayrı vaxtda güc sərf eləməli oldular. Bu təbii ki, bu Şerifə nisbətən Qarabağın daha çox güc sərfinə gətirib çıxardı. Ona görə də qoldan sonra Şerif açılandan sonra, yəni belə deyək ki, beşli müdafiəni ləğv eləyib dördlü müdafiəyə keçib daha çox hücuma atılanda belə göründü ki, yəni daha gümrah vəziyyətdə idi rəqib. Təbii ki, belə halda müəyyən dərəcədə Qarabağdan üstün və gümrah görünə bilərdilər. Amma o həddən artıq istək mi deyim, nə mi deyim, onun nəticəsində rəqibin hücumçusu, özü də ən fəal oyuncusu qırmızı vərəq almalı oldu. Bədaviyə qarşı kobudluq. Ümumi oyunun mənzərəsini götürsək, Qarabağ Şerif oyununda necə Şerif Moldova üçün təxminən elə Qarabağ deməkdir, Azərbaycanın Qarabağ deməkdir. Onların qeyd elədiyiniz kimi çox böyük Avroliqa təcrübəsi var və komanda güclənmişdi. Düzdür, mənim subyektiv fikrimə görə Bordinin vaxtındakı bəli, mən onu deyəcəkdim. Yəni əvvəlki Şerif deyil. Bəli. Çünki həmin oyunlarda Qarabağ daha çox çətinlik göstərmişdi. Bəli, bu Şerif yəqin ki bundan sonra daha çox güclənəcək, çünki yeniliklər daha çoxdur komandada. Özünü axtarıb tapmağı lazım olacaq, amma Qarabağ sütunu bərkimiş və möhkəm qalmış bir komandaydı. Məni burada sevindirən ən çox o idi ki, Qarabağın yeni oyunçuları özlərini yaxşı göstərdilər. Matic çempionat oyunda əvəzlənsə də burada artıq hiss olunur ki, getdikcə Qarabağın oyun fəlsəfəsini götürmək üzrədir. Xüsusən Medinada buna öyrəşmək üzrədir. Çünki artıq azarkeşlər... Şübhəsiz ki, yavaş-yavaş oyunu niyə öyrəşəcəklər? Yox, azarkeşlər çox izləyirlər, o sözü fikri izləyirlər həmkarlarımızdan, mütəxəssislərdən ki, Medina daha çox uzun toplar, yəni özünə top düşəndə uzun toplara... Və orada hətta Səfər Məmzə Bədəvin ən azı 3 səhvində Medina suğurtaladı onu. Çox möhtəşəm, hətta geriyə də kömək eləyirdi və Medina burada artıq qısa paslar, meydanı görmə, toplan təşəbbüslər, yəni mənə dünənki oyunda Rəşad Sadıqov bir qədər xatırlatdı. Qarabağ təcrübə hesabına, necə ki çempionatda sabahla oyunda burada ustalıqlar öz rolunu oynadı. Şeriflə də oyunda mən deyərdim ki, burada təcrübə və ustalıq yekun sözü dedi. Və artıq bir sevindirici xəbər var ki, tək Qarabağ 3-cü təsnifat mərhələsində yüksəlməyib, həm də səpələnmişlər səbətindədir. Orada bir oyunun bildiyin kimi nəticəsi Qarabağa kömək etdi. Çeferin məğlubiyyəti. Çeferin məğlubiyyəti və səpələnmişlər səbətində yer almaqla bərabər potensial rəqiblər də bilir. 5 potensial rəqib. Qısaca Molde, Norveç, Midtjylland, Danimarka, Ferencvaros Macaristan, Amonia, Kipr, Dinamo, Belarus. Mən bəlkə də bunların arasında ən çətini Ferencvaros adlandırdım. Çünki dünən Celtic-lə oyununa baxdım. Rebrov da oradan da çox gözəl bir
Dünə nə sensasiyası, yəni Celtic'in məğlubiyyəti. Həm də çox sürətli oynayırlar, özünə məxsus bir oyun tərzi var. Rebrov orada fəaliyyət göstərdiyi dövrdən bu yana komanda irəliləyişdədir, yəni yüksəlişdədir daha doğrusu. Heyət xeyli güclənir. Ferencvaros artıq son illərin Macarıstanın favoriti deməli başdı. Və ən ciddi rəqib bu beşliyin içində odur. Digərlərinin Qarabağın mən elə bilirəm dişinə görə rəqiblərdir. Qarabağ o mərhələni keçə bilər. Bəli, indiyə qədər Kopenhageni keçibsə niyə başqaları da olmasın? Tamamilə. Kipir təmsilçiləri Apoel ilə bir qədər o çətin oyunlar. Məncə qisas anıdır. Bəli. Amma ən çox Dinamo, Dinamo Brest əslində Qarabağın iki rəqiblərindən biri ola bilərdi. Bu il də Dinamo çox yaxşı gedir. Belarus təmsilçisi Astananı mübarizədən kənarlaşdırdı. Düz ikinci bu mərhələdəki rəqibi Qarabağın MDB ölkələrlə oyunlarının, MDB ölkələrinin klublarının oyunları. Amma Belarus komandası ilə bir qədər tərsliyi ola bilər. Tərsliyi. Çünki Batini keçə bilməyib indiyənə qədər. Amma inanaq ki, ən arzuladığımız rəqib düşsün. Məsələn, sənin arzuladığın Molde, mən qeyd elədim, Molde. Molde. Və Qarabağ uğurlu arzulayaq 3-cü təsnifat mərhələsində və əlavə edək ki, bu mərhələnin püşkatması avqustun 31-də keçiriləcək. Və bugün klublarımız Avroliqada mübarizəyə başlayır. Dərhal onlar haqqında danışmağa keçək. Neftçi, Keşilə və Sumqayıt. Bunlardan təbii ki, Sumqayıt ilk dəfə olaraq tarixində ilk dəfə Avroliqa oyununda mübarizə aparacaq. Elə isə Sumqayıtdan başlayaq mən istərdim. Çünki çox çətin bir məsuliyyətdir. Azarkeşli olsaydı, Bakıda olsaydı oyun çox böyük üstünlük ola bilərdi. Amma azarkeşsizdir oyun və Sumqayıtın da biz bir-iki heyətində kifayət qədər dəyişikliklər olub. Məncə əvvəlki oyunçuların gedməsi komandanın yəni gücündən bir qədər alıb. Baxmayaraq ki, yeni oyunçular da var, amma onlar elə komandaya uyğunlaşmalıdır. Yeni oyunçulardır, nə deyə bilərsən? Sumqayıtın Makedoniyanın ən adlı sanlı klublarından birini keçmək imkanı varmı? Şkendiyanın. Bu Şkendiyanın Neftçi ilə bir oyunu vardı 4 il əvvəl səhv eləmirəmsə Avrokubokda. Çətinliklə mərhələ keçmişdi Makedoniya tərəfi. Həmin dövr Neftçinin də belə eniş yoxuşlu bir dövrü idi, mən deyərdim. Bu püşkdə ən çətin rəqib sayılır, amma mən deyərdim ki, bu Sumqayıta nəzərən ən çətin rəqib hesab olunurdu. Yəni Sumqayıt üçün çətindir. Digər o üç komandaların çox da elə üstünlüyü yoxdur. Məsəl üçün Şkendi ilə Şkupi mənim fikrimə görə, yəni belə araşdırmalar, datalar, rəqəmlər onu deyir ki, aşağı yuxarı yaxın gücdə olan komandalardır. Makedoniyanın bir Vardarı var. Vardardan sonra digər 3-4-ü Avroliqaya daimi düşənlər aşağı yuxarı. Onların gücü bərabərdir təxminən. Həm də nəzərə alsaq ki, Vardar lisenziya tələblərini pozduğuna görə maliyyə faizi Çempionlar Liqasına gedə bilmədi, bəli. Yəni orada artıq sürüşmə yaranıb. Biz məsəl üçün Neftçi Makedoniyanın 5-ci ilə oynayır. Sumqayıt da eləcə, yəni 1-ci, 2-ci, 3-cü yeri yox, hər bir pillədən bir pillə aşağı salınmalı. Belə nəzərdə tutaq. Amma istənilən halda Sumqayıt üçün bu çox güclü rəqib sayılır. Ən arzulanmaz demək olar, hətta o püşkün siyahısında düşdü o rəqib olaraq. Bu da Sumqayıtın xalına görədir. Yoxdur təxminən UEFA Avropa xalı. Sumqayıtın heyəti baxımından yalnız onu deyə bilərəm ki, bu komanda demək olar sıfırlanıb, yenidən yığılıb təxminən, obrazlı desək. Və bu köhnə heyət, yəni dağılmış heyət Sumqayıtı belə inam bəsləyirdi. Yəni o heyətlə harca biz güvənə bilərdik ki, Şkendiyə qarşı direniş göstərdi. Təbii ki, Əmir Ağayev olsaydı, Aleksey İsayev olsa tam başqa bir... Və onların heç biri yoxdur. Yeni gələnlərdə oyun izləyə bilərdik. Yeni gələnlərdə mövqələr üzrə dağınıq dəvət olunub. Yəni bir sistematik komanda uyğunlaşma olaraq heyət yoxdur. Gələn kimi təsəvvür elə məsələn elə İrandan dəvət olunan futbolçular sanki ilk rəsmi oyunda, yəni Avrokubokda bir oyun keçirilib çempionatda. Yəni yalnız bunu deyə bilərik ki, Sumqayıt necə ki Çempionlar Liqasında, Avropa Liqasında elə çox böyük sürprizlər olur məlum səbəblərdən, nəticələrdə. Bəlkə bu sürprizlərdən biri Sumqayıt eləsin. Başqa heç bir detal Sumqayıtın lehinə deyil. Və əlavə edim ki, hörmətli tamaşaçılar, efirimizdən bir qədər sonra Sumqayıt Şkendiya qarşılaşması İdman TV-də canlı olaraq yayımlanacaq. Bunu bir qədər bir daha sizin diqqətinizə çatdıraq ki, bugün saat 20-dən etibarən təbii ki, oyun öncəsi proqramlar da daxil olmaqla Sumqayıt Şkendiya qarşılaşmasını İdman TV-dən canlı izləyə bilərsiniz. Xüsusilə mən bilirəm ki, bugün bütün Sumqayıt tam olaraq bir futbol şəhəridir. Bu komandanın qarşılaşmasını izləməyə can atır və qələbələr arzulayaq. Keçək Neftçiyə. Neftçi haqqında bir qədər danışdın, amma Neftçi mələqə ki, heyəti ilə, büdcəsi ilə, iddiası ilə Şkupini keçməyə məcburdur. Məcburdur deməzdim, borcludur deyərdim. Elə hər ikisini, həm məcburdur, həm də borcludur. Çünki futbolda məcburiyyət deyilən bir şey yox.
necə, yani, o baxımdan qeyd etdi. Necə Azarkeş onu məcbur hesab edə bilər. Amma Azarkeş yoxdur da, o da var. Azarkeş, mənə elə gəlir ki, bu Azarkeş, indiki dönəm, vəziyyət Neftçi üçün daha çətindir. Çünki stadionda olan stadionda emosiyasını boşaldır. Amma üçün, ekran arxasında olanlar Neftçi əgər məğlub olsa Allah eləməsin, sosial şəbəkələrdə Neftçini pis vəziyyətə qoya bilərlər. Neftçi Azarkeşlər haqqında xoş sözlər deməliyəm. Çünki ilk turda mən stadiondan izlədim Neftçinin oyununu Səbayəllə. Və Azarkeşlər stadion kənarına toplaşmışlar, bəli, bəli. Stadion önünə. Videosunu hazırlamışdıq biz onun. Oradan onların səsi gəlirdi. Stadiona. Yəni səs gəlir, çünki Azarkeş yoxdur. Güman ki, bu gün də elə bir dəstək gözlənilir. Hətta qol vurulanda orada stadionda anons ediləndə onların da səslərini eşitmək olurdu. Qaldı ki, nəticəyə Neftçinin Şkupiyeni keçməlidir. Çünki Neftçi Şkupiyeyə nisbətən çox böyük Avroliqa təcrübəsi var. Qrup mərhələsində oynayıb, ənənəsi var və Azərbaycan bütünlüklə gözünü Neftçiyə dikib. Düzdür, artıq Qarabağ bizi sözün yaxşı mənasında vərdişkarlıq. Amma elə iki ama komandamız var da indiyə qədər. Yəni adlı sanlı ona görə də transferlər də olub da niyə ki, yəni, gedənlər güclü. Məsələn, Dabo itkisi çox böyük itki sayılsa da, Dabonun yerini doldura bilməsələr də orta xətt və cinahlar üçün kifayət qədər güclü transferlər edilib. Hücumsuzdur, yəni bir hücumsu. Hücumsuz deyil, bir hücumsunun ümidinə deyil Mir Abdullah Abbasov. Mir Abdullah da elə bir futbolçudur ki, yəni istənilən anda qol vura bilən, bacarığı olan bir futbolçudur. Təbii. Nə qədər formada olmasa da qol duyumu çox yüksək olan bir futbolçudur. Düzgün də qeyd etdin ki, Neftçi hal-hazırda müasir futbol ümumiyyət elədi ki, vingerlər onsuz da hücumsuz sayılırlar. Öz meydanında oynayırsan, düzdür, hazırki dönəmdə çox çətinlik çəkirik ki, meydan amilini burada qabardaq, amma istənilən halda ölçülər baxımından, belə biraz fəlsəfi desək, sənə daha rahat bir meydanda oynayırsan, auran daha rahatdır. Yəni ən azı sən yol qət eləmirsən, yorğunluğun olmur. Ona görə də mən hesab edirəm ki, Neftçi bu komponentlə üstünlük ki var, bu komponentləri istifadə eləməlidir hər tərəfli. Ən əsas məsələ Şkupi elə bir Makedoniya futbolu, ümumiyyətlə Balkan futbolu elədir ki, atletik futbol oyunlar. Onlara qarşı mən düşünürəm ki, ilkin 10-15 dəqiqədə çox sürətli pressing tətbiq edib qolunu vurmaq lazımdır. Əgər vurmasan onlar qapanıb. Bəli. Tip fəlsəfə belədir. Qapanıb son anda belə xoşbəxtliyə nail ola bilərlər. Ona görə də Neftçi sayılığı bir dəqiqə belə əldən verməməlidir. Və keçdə Laçi. Laçi o da Balkan təmsilçisi sayıla bilər əslində. Yəni Albaniya təmsilçisi bizə çox tanış olan futbol ölkəsi. Dəfələrlə qarşılaşmışıq. Həm Qarabağın milli komandalar səviyyəsində də oyunlarımız olub. Keçliyə tanış rəqibdir. Keçliyə bir dəfə ənənəsi var. Yəni keçib. Amma o vaxt ki, təbii ki, Interlə, indiki Keçliyə müqayisə etmək olmaz. Çünki o vaxt komanda daha iddialı və daha geniş, daha ideal, belə ideal demək olar, yaxşı heyətə malik idi. Təcrübəsi var idi. Bu dəfə Keçliyənin keçmə şansı necə qiymətlidir? Çünki Laçi ümumiyyətlə Albaniya klublara fikrimcə çox möhkəm nizam intizama və yaxşı müdafiə xəttinə sahib olan komandalardır. Neftçinin ən yaxşı dönəmlərində, yəni Avroliqan qrup mərhələsini görmüş və pik vəziyyətində elə Albaniya klubuna Şkenderbeyo bizə çətinlik yaratmışdı gözlənilmədən. Ona görə də bu az əvvəl qeyd elədiyim kimi Balkan ölkələrini, bax Makedoniyadır, Balqaristandır deyək, Albaniyadır. Bu tipli ölkələrin klublarını və elə yığmasını da çox ciddi almaq lazım. Çünki son ana qədər döyüşən, xarakterli futbol oynayan kollektivlərdir. Ona görə də qaldı ki, bizim Keçliyə, mən burada ən çox Tərlan Əhmədov amilini qabardırdım ki, təcrübəsi var. Amma Tərlan Əhmədov göndərildi, yerinə çağırılan baş məhçi Yunis Seynovun da təcrübəsi az deyil. Çünki Azərbaycanda karvanda baş məhçi olarkən o mərhələ adlamışdı. Və həmin dövrlər sürpriz sayılırdı mərhələ adlamaq. UEFA Ligasında ilk dəfə idi mərhələ adlamaq. Sonra Xəzər Lənkəranın tarixində ilk dəfə mərhələ adlamış baş məhçi kimi tarixə düşüb Yunis Seynov. Və az əvvəl futbolçu kimi Mir Abdullah haqqında qeyd elədim ki, yəni anidən ən pis vəziyyətdə hamısı hesab eləsək ki, formada deyil, amma o adam həmin anda həlledici qollar vura bilər. Baş məhçilər kimi də mən 3 nəfər ad çəkə bilərəm, onlardan biri Yunis Seynovdur. Yəni sürpriz bir taktika ilə, bir yanaşma ilə nəticə götürə bilən bir məhçidir. Ona görə də mən Keçlənin oyununda daha çox Yunis Seynov amilini qabardardım ki, sürpriz taktiki və ya hər hansı bir yanaşma eləyə bilər. Amma bu bizim qabartdığımız müsbət tərəflərdir, pozitiv tərəflərdir. Digər tərəfdə, qarşı tərəfdə kifayət qədər ağır rəqib var. Nə qədər ki, biz püşkü, biz bu ilki püşkün ümumilikdə Azərbaycan klublarına düşərli adlandırsaq da, hər şey bizim əleyhimizə işləyir. Çünki bir məqam var ki, rəqiblər həddindən artıq güclüdürlər. Və bir oyundan ibarət. Güclüdürlər necə, yəni var gücündən oynayandılar. Və bir oyundan ibarət deməlidirlər. Hörmətli tamaşaçılar, klublarımıza uğurlar arzulayaq. Avro Liqa, Avro Kubok mövzusunu yekunlaşdırırıq və bir də xatladıq ki, elə bizim verilişdən sonra təxminən
40 dəqiqə sonra saat 20-dən etibarən Sumqayıt Şkendiyə qarşılaşmasını İdman TV-dən canlı yayımda izləyə bilərsiniz. Oyun öncəsi eyni zamanda verilişlərimiz də olacaq. Oyuna həsr olmuş proqramlar canlı yayımda. Və keçirik milli komandamıza. Milli komandamıza qarşı da çox çətin oyunlar gözləyir. Millətlər Liqasının ilk turlarında əvvəlcə sentyabrın 5-də Bakıda Lüksemburgla, daha sonra 3 gün sonra səfərdə Kipr yığması ilə qarşılaşacaq və bu oyunlar ərəfəsində dünən yığmanın heyəti açıqlandı. Elə bir ciddi sürprizlər yoxdur. Hazırda Afanın saytı vasitəsilə bu xəbəri sizə təqdim edirik. Adil Nağıya, misal üçün Elvin Bədəlov, Rəhim Sadov, Elvin Camalov kimi futbolçular dəvət olunub milli komandamıza. Hətta klubsuz olan Araz Abdullayev belə çağırılıb. Və milli komandamızla bağlı bir neçə xəbərlər də var. Onu da diqqətinizə çatdıraq, ümumi müzakirə edəcəyik. Dimitri Nazarovun bilirsiniz ki, Bakıya gəlməkdən imtina etməsi ilə bağlı xəbər çıxmışdı və bunu da AFFA rəsmi saytı vasitəsilə bildirdi ki, koronavirus pandemiyası səbəbindən, yəni Bakıya gələndən sonra Almanya'da karantinə alınacağı üçün Debiyaziyə müraciət edib baş mərkəziyə və AFFA buna icazə verib. Daha iki xəbərimiz budur ki, millimiz Sloveniya ilə yoxlama oyunu keçirəcək. Bu qarşılaşma noyabr ayında olacaq və bu yoxlama görüşü də var artıq millinin təqvimində. Və növbəti bir xəbər isə Əmir Ağayevlə bağlıdır. AFFA Əmir Ağayevin İsrail əsilli, amma əslində Azərbaycana bağlı olan futbolçunun milli komandamızda çıxış etməsi üçün FIFA-ya müraciət edib. Hal-hazırda bu xəbər də ekranlarınıza gəldi. Bax, bu xəbərlər fonunda istərdi milli komandanın oyunları ətrafında danışaq. Sloveniyanın oyun noyabrın 10-undadır və məcburi pəncərədə UEFA-nın daxilində oynamalıyıq və Ljubljana-da oynayacaq səfərdə. Millinin heyəti ilə bağlı onu deyə bilərəm ki, istənilən halda baş məşqçi, hər hansı bir baş məşqçi milli üçün seleksiya xarakterli toplanışa futbolçu çağıranda orada narazılıq da olur. Yəni, niyə çağırılmadı deyə 3-5-10 ad çəkmək olar. Amma mən ümumi belə götürəndə pozitiv yanaşıram bu siyahıya. Baxmayaraq ki, ən çox diqqət çəkir Araz Abdullayevin klubsuz olsa da çağırılmağı. Debiyaziyə özü də şəxsən görüşmüşdür. Bəli, bəli. Yəni, artıq ona elə diqqət göstərəndən sonra böyük ehtimalını mən bilirdim ki, o yığmaya çağırılacaq. Nazarov məsələsini doğru qeyd elədim və onun qərarını mən doğru sayıram. Çünki əgər Azərbaycana gəlsə, geri qaydanda 14 günlük karantinə, yəni Bundesliga qaydaları və Almaniyanın qanunlarına görə 14 günlük karantinə alınmalıdır və belə də futbolçu həm klubdan çətinlik çəkə bilər, yəni formadan düşə bilər də 14 gün idmansız qalsa. Ona görə də mən hesab edirəm ki, o özə bildirib ki, əgər yaxın olarsa hər hansı bir oyunumuzda imkan olarsa gəlməyə çalışacaq, yəni tək Azərbaycana gəlməsin. Bu qərarı doğru hesab edirəm. Bir də, yəni ümumiyyətlə, bu sentyabrda Millətlər Liqası həmin dönəmdə Dibiyazi çox qısadır müddət, milli ilə bağlı desək ümumi, müddət qısadır, toplanışda o kimləri seçə bilər, futbolçuların fiziki imkanları hansı vəziyyətdədir ki, onun seçimi üçün korrekt bir mənzərə yaransın, çətin bir dönəmdir. Ona görə də Millətlər Liqasının indidən milli olaraq nə qazanacağımızı artıq ümumiyyətlə nəticə baxımından məcburən qoyuruq kənara. Yalnız onu istəyirik ki, Dibiyazi gələcəkdə Azərbaycan millisi üçün yeni adlar ortaya çıxara bilsin. Düzdür, çempionatda elə bir adlar yoxdur ki, ortaya Dibiyazi də onu çıxara bilsin, amma hər halda fərdi seleksiyasını işə sala bilər. Çünki indiyə qədər ki, əcnəbi məşqçilər içində yeganə məşqçidir ki, bu adam ən adi bir məşqi belə, hətta klublardan xahiş edir, bir-bir gedib izləyir. Bu çox müsbət bir məqamdır. Məncə onun müşahidələrindən sonra biz yeni adlar millidə görə bilərik. İndiki məqamda sərt tənqidi mən hesab edirəm ki, mənasızdır. Bəli, aydındır ki, özünün işinə çox qiymət verir. İstəyir Azərbaycanda yeni bir nailiyyət qazansın Azərbaycan millisi ilə. Ona görə də bax belə işlər görülür, təqdirə layiqdir. Millimiz haqqında bu qədər. Növbəti xəbərimizi istərdim, təqdim edim. Peşəkar Futbol Liqasına seçkilər keçiriləcək, Peşəkar Futbol Liqasının rəhbərliyinə seçkilər keçiriləcək və bu barədə Ramin Musayev özü məlumat verib və bildirib ki, yaxın vaxtlarda seçkilər təşkil olunmalıdır. O ki, qaldı rəhbərliyə, mələ gəl ki, yeganə namizətdə məsələ özü də. 2012-ci il, 16-cı il və 2020-ci ildə sentyabrda artıq 10-15-i arasında seçki keçiriləcək. Heç birində Ramin müəllimə alternativ namizəd olmayıb. Çox maraqlı detaldır bu. Və böyük ehtimalla qarşıdakı seçkidə də alternativ namizəd deyil. Baxmayaraq ki, özünün bir açıqlaması olmuşdur ki, bu müddətdən sonra artıq getmək istəyir. Bəzi şəxsi işləri ilə bağlı. Amma deyəsən, fikrindən dönüb. 9 ay əvvəl yeganə açıqlamanı futbol presə vermişdi, yəni bizim sayta vermişdi.
ondan sonra fikrindən döndü. Məncə bu fikrindən dönmə onun şəxsi fikri deyil. Ola bilər ki, elə bir kadr da yoxdur ki, PFL bu vəziyyətdə idarə etsin. Adekvat belə deyil. Adekvat bir kadr yoxdur ki, PFL bu vəziyyətində. Çünki PFL buna qədər son illər büdcəsi təxminən 2 dəfədən çox azalıb, amma iş keyfiyyəti azalmayıb. Yəni o kadrlar işi görə bilirlər. Oturmuş bir heyətdir, işi mükəmməl görürlər. Ona görə də bu komandanı məsələn Amin Musayev yaradı. Bəli, əgər varsa qoçaq gəlsin, Ramin müəllim alternativ qalib gəlsin. Çox düzgün qeyd etdin, kiçik, amma dinamik bir heyət yaradıb ki, onlar da işlərinin öhdəsindən layiqincə gəlirlər. Seçilsə təbii ki, yəqin ki, belə də olacaq Ramin Musayevə PFL-dəki gələcək kariyerasında uğurlar. Və növbəti xəbərimiz, bir neçə transfer xəbərimiz var. Yenə də klublar çempionat başlamasına baxmayaraq transfer dövrü qalır və öz heyətlərini gücləndirmədə davam edirlər. Uzun müddət klubsuz qalan Kamran Ağayevin nəhayət klub tapması mələ gəlir ki, Kamran Ağayevin fanatlarını ümumiyyətlə onu tanıyan hamımızı sevindirməlidir. Keçlədən ayrıldıqdan sonra uzun müddət klubsuz idi və Səbail ilə apardığı danışıqlar müsbət yekunlaşdı. Səbail ilə bir illik mövsümün sonuna qədər müqavilə imzaladı. Bu barədə sporta lazım da xəbərini diqqətinizə çatdırırıq. Gözləyirdim ümumiyyətlə Kamran yerli klublardan biri ilə anlaşacaq. Elə bir söhbət vardı ki, Zirəyə keçə bilərdi. Elə bir yəni rəsmi münasibət göstərilməmiş bir xəbər idi. Ümumiyyətlə Kamran Ağayev Azərbaycan yəni stadionlarında, meydanlarında qapının mənə görə simvollarından biridir. Kamran Ağayev nə qədər qalmaqallı bir fiqur olsa da, o Azərbaycan futbol millisində tarix yazmış bir insandır, klub tarixində də, futbol tarixində də. Ona görə də o bundan sonra artıq öz qədrini bilməlidir. Böyük qayıdış da eləyə bilər, milliyə yenidən düş edə bilər. Yəni Kamran Ağayev artıq özü hiss eləməlidir ki, meydanda olmayan da heç kəs sənin belə deyək ki, dərdini səninlə birgə çəkmir. O təsəvvür elə ki, səhnədə ulduzsan və səhnədən düşəndən sonra sən əvvəlki diqqəti görməyəndə depressiyaya düşə bilərsən. Kamran da səhnənin ulduzlarından biri idi. Böyük ehtimal ki, həssas insan olduğuna görə depressiyaya düşmək də ola bilərdi onda olsun ki, mətbuatda qapandığından bu artıq hiss olunurdu, açıqlamalar falan vermək istəmirdi. Mən istəyirəm ki, Kamran Ağayev özü-özünü bərpa eləsin, həm fiziki, həm millidəki əvvəlki yerini bərpa. Yəni, yeri qalır. Görünür. Çünki amma qapıcı seçimlərində biz görürük ki, hələ optimal yeganə bizim adımızı tapa bilmirik. Kamran Ağayev hiss eləsin ki, hesab eləsin ki, onun yeri hələ də və ona ehtiyac var. Boşdur və ona ehtiyac var. Və Kamran Ağayev özünə klub tapıb, Kamran kimi vaxtı ilə öz istedadı ilə hamını təəccübləndirən də bir qapçımız var idi. Bu Səlahiyyət Ağayev idi, hətta bir ara millinin əsas qapçısı bir nömrəsi sayılmağa başlandı. Ancaq hal-hazırda elə onun da vəziyyəti o qədər də yaxşı deyil. Çünki Neftçidə əsas heyətə düşə bilmir və belə deyərdim, Neftçidə yenidən Səlahiyyət Ağayev böhrana başlayıb. Bilirsən ki, Zirəyə keçmək istəyirdi, Neftçi rəhbərliyi icazə vermədi və həm də oynadılmır. Bu xəbərdə Sport Info-nun xəbərində bildirilir ki, Səlahiyyət artıq qəti olaraq Neftçidən belə vəziyyətdə getmək istədiyini bildirib. Keçən ildən ümumiyyətlə çox maraqlıdır. Bordinin dövründə əsas heyətdə idi. Füzuli Məmmədov gəldi. Onun qərarı tamamilə başqa oldu. Bu da bilinmədi. Aqil Məmmədov oynadı. Təbii ki, o da bizim yaxşı qapçılarımızdandır. Ancaq təbii ki, Səlahiyyət Ağayevdə unutmaq olmaz. Məşqçilərin belə qəribə və izahı çətin verilən qərarları olur. Bütün dünyada bu var. Yəni Füzuli müəllimə nə qədər bu sual verilsə də mən inanıram ki, onun özünün pis, yaxşı özünün arqumentləri olacaqdır. Amma səmimi cavab olacaq mı? Belə onu bildirirəm ki, bu nə qədər səmimi cavab olacaq. Amma Səlahiyyət Ağayevin özünün də burada müəyyən qədər günahı var. Nədir məsələ? Keçən ilin bu vaxtları da Səlahiyyətin Neftçidən getmək, demək, gündəmi bəzəmişdi bu xəbərlər. Və futbolçu özü bu məsələlərə reaksiya bildirmədi. Yəni, Neftçidə qalacaqsan, yoxsa getmək istəyirsən, yoxsa maliyyə məsələlərində problemi var, anlaşmada problemi var, nədir bu məsələlər aydınlıq gətirilməli idi. Gətirilmədi, ona görə o gərginlik klubla onun arasına sirayət elədi. Və həmin gərginlikdir ki, hələ də davam edir. Ola bilər ki, o məsələlərdə hər hansı bir fərdi narazılıq onun əhvalına da təsir edib. Əhvalına təsir edindən sonra onun oyununa da təsir edib. Çünki yəni, idman belədir. Bir gün belə funksional hazırlığın yerində olmasa mütləq sənin oyuna təsir edir. Bəlkə də hər hansı bir hazırlığında axsamalar olub və oyununa təsir elədiyinə görə məşqçi artıq arqument tapıb ki, Səlahiyyət sən qıraqda qal. Sənin yerində mən Aqil oynadacağam. Amma Aqillə Səlahiyyəti müqayisə elədikcə, mən məşqçi olsaydım, mən Səlahiyyət üstünlük verərdim. Aqilin xarakteri, belə deyək ki, sözün yaxşı mənada tərsliyi xoşa gələndir bir idmançı olaraq. Amma Səlahiyyət
daha hazırlıqlıdır və Aqilə nisbətən daha praktik vəziyyətdədir. Ona görə də mən hesab edirəm ki, Səlahiyyət də Kamran haqqında dediyim fikri özü özünü bərpa eləməlidir, mənəvi cəhətdən bərpa eləməlidir və sıraya geri dönməlidir. Günah yalnız onun özündədir. Bəli, çox maraqlı yanaşmadır və elə vaxtı ilə parlayan futbolçularımızdan biri ancaq çox tez sönən məcazi mənada deyək, Əfran İsmayılovdur. Əfran İsmayılov da hazırda elə vəziyyət yaranıb ki, bax, bu futbolçumuz özünə klub belə tapa bilmiş. Sport İnfo'nun yenə xəbərini təqdim edirik ki, Əfran Səbail'lə əvvəl danışıqlar apardı, Səbail'lə razılaşmadı, sonra Qəbələ məsələsi gündəmə gəlmişdi və hal-hazırda yenə də belə də hətta başlığımız ki, Əfran İsmayılov klub tapa bilmir. Bax, bu başlığın özü bir qədər mənə elə gəlir ki, çox məyus edicidir. Pandemiya elan olunanda, yəni karantin rejiminə biz keçəndən, belə deyək ki, bir çox futbolçunun, idmançının fərdi məşqlər elədiyini, yəni belə deyək ki, həyatdə, evdə, hər hansı bir şərait qub, yəni formadan düşməmək üçün müəyyən məşqlər elədiyini görürdük. Amma Əfran belə dönəmdə, o ərəfələrdə, ona yaxın ərəfələrdə, mən səhv eləmirəmsə, ferma qurduğun haqqında bir məlumat çıxdı və o xəbər artıq şəxsi biznesə başladı. Şəxsi biznes belə deyək ki, xəbərləri çıxdı və inkişaf elədi bu xəbərlər. Ondan sonra Əfran haqqında heç bir xəbər çıxmadı. O üzərində çalışdı mı, formadadır mı, yoxsa yox. Məncə Əfranın təcrübə baxımından istənilən klub öz heyətində görmək istəyər Qarabağ xaric. Yəni Qarabağda ortaq o rəqabətə inanmıram tabiyyət mümkün deyil. Digər klublar onu istəyə bilər. Amma görünür bir qədər mənə ki, bir qədər maliyyə şərtlərini özü çox maliyyə istəməsi. Maliyyə də ola bilər burada. Çünki doğru qeyd edirsən, mən bildiyim məlumata görə Sumqayıtla kifayət qədər yüksək məbləğinə müqavilə bağlamışdı. Ondan sonra burada bir dənə də detal əlavə eləmək olar məsələyə. Bu da Əfranın özünün fiziki hazırlığı nə yerdədir. Ola bilər ki, mən deyim... Sumqayıtda əsas heyətə çox az-az, yəni əmişə sonradan girir. Bəli, niyə də yəni zirə onu istəməsin? Bu mən subyektiv fikrimdə tamamilə heç bir məlumat yoxdur bu haqda. Sadəcə düşünürəm ki, niyə də zirə istəməsin? Zirə istəyə bilərdi Əfranın təcrübəsindən istifadə eləmək. Sadəcə burada ola bilər ki, Əfranın özünün hazırlığı yerində deyil. Və bir qədər də maliyyə şərtləri. Və elə Əfrandan fərqli olaraq Rahil Məlikov özünün bəlkə də karyerasını qurub çağı olsa da o futboldan doymaq bilmir. Hətta bildirilirdi ki, o karyerasını bitirə də bilər. Ancaq bununla belə o karyerasını bitirmədi və keçliyə keçdi. Rahil Məlikov təcrübəli futbolçumuz artıq keçlənin futbolçusudur. Təcrübəsi ilə bəlkə də kömək edə bilər. Ancaq mən belə deyərdim də, bu Yunis Seynovun transferi deyil. Çünki məndə olan məlumata qədər ötən il, ötən mövsümün əvvəlində Rahil Məlikov keçliyə keçməli idi. Keçlə rəhbərliyi ilə yaxşı münasibətləri var, amma o zaman sadəcə olaraq keçlə və Sumqayıt rəhbərləri arasında bir centilmen sayağı anlaşma sağlandı və Rahil Məlikov gəlmədi keçliyə. Amma hal-hazırda artıq o Sumqayıta lazımdır və keçliyə keçdi. Əgər doğrudan da məsələ belədirsə, bu Yunis Seynova sos siqnalı olmalıdır. Çünki baş məhcərsinin baş ucalığı deyil mənə məsələlər. Rahil Məlikovun özünə gəlincə, mən istəyərdim ki, onu illərin şərabı adlandırırım, amma təəssüf ki, adlandıra bilmərəm. Rahilin sadəcə yəqin ad olaraq, hər hansı bir komandada təcrübə adı olaraq istifadə eləmək üçün daha yararlı. Belə deyənlər də var ki, mən uşaq idim, hələ Rahil futbol oynayırdı. Rahil mənim yadımda qalıb o ən yaxşı formasında Neftçidə oynayan dövrdə. Bahalı avtomobil, zövqü və s. və ilaxır. Və olucu da elə bahalı futbolçu idi, bizim Azərbaycan səviyyəsi üçün. Bəli, o dövrünə görə bahalı da futbolçu idi. Pis mənada qabartmıram bu məsələni. Mən onu ən azı görmüşəm, bir nəsədə müşahidə eləmişəm ki, boş dönəmlərdə, boş vaxtlarda özlərində çalışıb. Ona görə elə indiyəki meydanda müəyyən qədər bir tanıdə olsa oynaya bilir. Karyerasına, səviyyəsinə fikir verən insandır. Həm, müəyyən qədər digərlərinə nisbətən fikir verən. Elə gənc oyuncularımız olub ki, öz üzərində çalışmadığına görə vaxtından əvvəl karyerasını məcburən bitirməli olub. Məsəl üçün, onlardan birini elə Qəbələdən gələn Sumqayıt, Amil Yunanov qeyd edilərdən, bax, haradadır bilinmir. Yəni, bu insan milliyə qədər yüksəlmişdi, amma Amil Yunanov haradadır, klubsuzdur. Sumqayıt oynatmadı, onu niyə oynatmadı bu məsələlər sual altındadır. Amil Yunanov niyə oynamır, özü bu suala nə qədər cavab veribmək? Məsələdən çox qaçmayaq, yəni, nə demək olar? Paralel aparım sadəcə. Gənc Amil Yunanov, onun təcrübəli digər alternativ bir ad olaraq Raili qeyd edirəm ki, yəni, özü də çalışmaq lazımdır. Nə demək olar, uğurlar arzulayaq, əgər özündə güc hiss edirsə, istənilən idmançı, istənilən futbolçu, təbii ki, karyerasını davam etdirmək onun borcudur. Uğurlar arzulayaq Rahilə Keçlədə. Son 2-3 transfer xəbərimiz var, daha sonra yerli xəbərləri yekunlaşdıracaq. Bunlara da qısa-qısa istərdim münasibət bildirəsən. Neftçinin hücum xəttinin
istənilən səviyyədə olmadığını bilirik və hələ də ki Neftçi ilə bağlı transfer xəbərləri gəlməkdədir və son bir xəbərdə Neftçi Portuqaliya yığmasında vaxtilə oynamış bir futbolçu ilə maraqlanır. Söhbət Matar Diyeyədən gedir. Və bu futbolçu ilə də danışıqları apaldığı bildirir, amma ortada hələ heç bir şey yox. Yox, Olimpik Donetsk ilə oynayıb və bu futbolçu böyük ehtimalla gələcək. Yəni Zemanuelə nisbətən, onun adı çəkilir, nisbətən daha çox bu futbolçunun Neftçiyə gələcəyi böyük ehtimalla mənə elə gəlir ki, doğrulacaq bu. Amma Zemanueldən arzada söhbət gedir. Sən Matar Diyeyə deyirsən. Bəli, bəli, bəli. Amma bu söhbət sırf xəbər Zemanuel ilə bağlıdır. Ona görə mən fikir verirəm ki, burada kim idi? O Zemanuel desə, bəli, elə bir ad var, amma inandırıcı deyil o gələcək. Çünki o qiymətdə Neftçi onu ala bilərmi, inanmıram. Amma Matar Diyeyə elə ki, danışıqlar gedir. Gəlmək ehtimalı böyükdür. Mən bilirəm, məndə olan məlumata görə alınıb danışıq. Səbuy Musayev qonağımızdır, o bildirdi ki, oyunlarda da baxıb, yəni istedadlı bir futbolçu. Ən əsası onun yaşı azdır, səhv etmirəmizə. Yəni, Ukrayna çempionatında Donetsk Olimpikində oynayıbsa, deməli, formadadır. Ümumiyyətlə, yaşı az məsələsində gəlincə, Neftçi bu illəri fəlsəfəsini dəyişib də gənc futbolçuları, əcnəbi də olsun, gənc futbolçuları dəyişib. Yaşı gənc olanlara bir qədər. Görək, bunun haqrı nə olacaq? Təki yaxşı olsun. Bəli, növbəti xəbərimiz Qəbələ ilə bağlıdır. Qəbələnin düzdür, büdcəsi o qədər də yüksək deyil. Məyən büdcəsinə uyğun hərəkət etməyə çalışır. Ancaq klub da öz heyətinə hücumçu cəlb etmək istəyir və Braziliyalı futbolçu ilə danışıq apardığı bildirilir də Apasportun da xəbəri bununla bağlı söhbət Rafael Alemao-dan gedir. Onun klubu Parana artıq deyəsən müqaviləsinə xitam veriləcək və bildirilir ki, hətta məhz müqaviləsində xitam verir ki, Qəbələ niyyətinə gəlsin. Yəqin ki, mən də bildiyimə görə danışıqlar uğurlu nəticələnib. Bilirsiniz, gələn futbolçuların, bayaqdan bir neçə futbolçunun adını sadaladıq. Heç bir halda onların hansı formada olduğunu biz bilə bilmərik, çünki bəlli məsələlərə görə. Sadəcə mən bu məsələdə, bu detalda Qəbələ ilə bağlı, mən Qəbələnin seleksiya təcrübəsinə inanıb pozitiv fikir bildirə bilərəm. Çünki Qəbələ büdcəsi azalsa da son 2-3 ildə, nə qədər azalsa da dəvət elədiyi, gətirdiyi futbolçular doğruldur özünü. Yəni son 2 transfer Fransadan gətirilən futbolçular belə görürsən ki, Qəbələnin artıq əsas güc mərkəzinə çevrilməkdədir. Yəni yalnız bu baxımdan deyə bilərəm ki, yəqin 100 ölçüb bir biçib gətirirlər futbolçunu. Bu baxımdan artıq Qəbələ belə deyək ki, 90-95% hallarda özünü doğrulur. Scout təcrübəsi də var da bu komandada. Yəni indiyə qədər Azərbaycana gələn ən yaxşı futbolçuları məsələn heyətə cəlb edən Qarabağdan sonra Qəbələ olub. Yəqin ki, razılaşarsınız. Ad deyil, daha çox oyuna görə müşahidə edib gətirirlər. Ona görə də mən bu baxımdan Qəbələnin təcrübəsinə inanıram. Həm də yaxşı izləyib gətirirlər. Yəni, mütləq. Gətirdikləri oyunçular da öz səviyyəsində. Burada xarakter məsələsi də var axı. Məsələn, xarakter məsələsinin Azərbaycana ən çox önəm verən Qarabağdır. Yəni, sən kim olursan ol, sənin gündəlik həyat rejimin qaydasında olmalıdır. Bu Qarabağın klubun fəlsəfəsindən də burada çox yazılır. Bəli, klubun və Qurban müəllimin özünün ən böyük tələbi əsas odur. Bu məsələlərdə deyək ki, Qarabağa ən yaxın oxşayan bir klub varsa, o da Qəbələdir. Yəni, Qəbələdə bu baxımdan sərt nizamı var. Futbolçunun adına, belə deyək ki, rəqəmlərə baxmır, datasına baxmır. Əsas onun xarakterinə, çünki sən bir dönəm ola bilər ki, çox möhtəşəm oynayasan, amma xarakterində dabu kimi problem olsa, min hoqqa çıxarda bilərsən. Ona görə də bu məsələlərdə Qəbələyə inanıram mən. Və hörmətli tamaşaçılar, yerli xəbərlərimizi sona çatdırırıq.